Oğuz. Qasım. Qasım. Siz burada Kürdəmir Molla kəndində. Eləmi? Mən də Kirişli kəndində cəmaatla görüşürdüm. Elə oradan da gəldik ki, burada bir çay içək. Mən sizdən domino oynayıram. Mən sizi burada məğlub eləyirəm. Və indi baxaq. Gəlin kim kimi məğlub edir də ya Allah. Qolumuzu çıxmalıyıq da başlayaq. Var mən də bir. Dur, oyna. Dur, sən oyna. Çaşdırma da məndə. Gəlsə. Vəziyyət çətindir. Sarıvan, nə var, nə yox, nə tərək? Sənin deputatını odurlar ya burada. O da bilməz ya. Bir kirim ondan qalıq, o da bilməlidən sən. İndi nə o da bilməz ya. Sən ona çıxın. Mən sonunda deməyə sözüm var. Sizi, yəni, udmuyum da, yəni kibər olmasın, kibərməsizlik olmasın. Ona görə mən sizə şans verdim ki, sizi dazınız. Təşəkkür edirəm. Adın nə oldu? Qasım. Qasım. Oruç. Oruç. Təşəkkür edirəm. Yaxşı oynadınız. Sağ olun.